Yatmağını. Ben deyirdim ayrılık bir nağıldır.
Öz başıma gələndən nağıl dünyam dağıldı. Deyirdim, dözə bilmərəm bircə günlük ayrılığa. İndi sən demə, dözməliyəm ömürlük ayrılığa. Yamandır ana derdi, bütün dertlerim sağalır, sağalır ananın derdi, sağalır ananın derdi. Az yaman amalar, benim şaman amalar. Ya doğru, ya kızı. Vallah yanan ağlar, ben ölsem anam ağlar, ben ölsem anam ağlar. Aziyem yâre canım, tutayım anam ağlar. Aziyem yâre canım, tutayım canım. Özüm ne gündeyim ki ya kardeşim, sana da yâre canım, sana da yâre canım. Aziyem şan bağla, bizdə iştirak edən çox hörmətli qonaqlarımız Səfəralı, Sənan, İslam, Cəlil qardaşlar şərəfin olsun. Hər biri xoş gəlib buyursunlar. Olan olub, keçən keçib, bir daha inciməyin yeri yox. Əvvəlindən belə olub mənim ki, evimizdə biri vardı, biri yox. Uzaq deyildi mən istəyən ocaqlar, sinəmdən gəlib keçdi sacaqlar. Atalı, analı idi uşaqlar, bizim evdə biri vardı, biri yox. Bir köynəkdə keçirmişəm qışı, gözlərimə doldurmuşam yağışı. Şalvarlı pencəyli idi taytuşum, məndə isə biri vardı, biri yox. Üzüm güldü adıma tələbə deyəndə, sıxılırdım dost pencəyi geyəndə, müəllimlə dil tapa bilməyəndə,
kıymetimin biri vardı, biri yok. Elim yandı, ilk sevgimden, eşkimden. Dara düştüm, el olmadım peşimden. Meclislerde can deyip can eşiden. Dostlarımın biri vardı, biri yok. Uzak durdu əmi, dayı, bibiler. Söz arası mənə evlən dediler. Nişan için iki şey istediler. Ben deysa, ay Səfər hanım, biri vardı, biri yok.